Yəngiləmaq. Yəngiləmaq. Yaxşılamaq. Yaxşılamaq. Tərcümə. Boşlamaq. Moskvada Özbekistanlı bir qrup tələbələr Özbek dilini öyrənibdi. Qaza, nə üçün? Bunu tələbələrin özlərindən sorayımız. Assalamu alaykum. Mənim ismim Artyom. Мен ха Москва Давлат лингвистика университетда оқиман. Бизнинг өзбек тилини ойганетганимизга халикоп вакыт булмады. Бу атлас либослари, атлас либос өзбек кызларыга жуда ярашады. Мен келечекте өзбек раксини хам орган мокчиман. Хайрли кун, менин исмим Карлен. Мен Арменистанда боламан. Мен хам Москва лингвистика давлат университети талабасиман. Мен хам өзбек тилини яхши кызык тираман. Мен спортни яхши кораман. Шуның үчүн хам өзбек тилини кызыкып организатман. Масалан, өзбек исмори жүрө чыроолу, масалан, Шахзода, Улукбек ва Хуказа. Bu Özbek dili dərsligi, dərslərinin məzkur kitabının müəlliflərindən biri Beyğan Qarayeva olub baradı. Faqat şəxslər orqaligini tillər başqa xalqlarga kirib baradı. Birinci dərsimizdə ham biz hərəkət qılamız bu bilan qızıqdırışki, şu birinci dərsdən başlayıb tanışkanımızdan başlayıb agar boshida o'shani o'ylab ko'raman, o'rganamanmi yo'qmi degan xayol bo'lsa ham, keyinchalik bunga juda qattiq qiziqib qolishadi. Mana bugungi darsimiz jarayonida ko'rdingiz, men o'zbek tilini yaxshi ko'raman, nafaqat yaxshi ko'raman, men juda yaxshi ko'raman degan gaplarni ham aytyapti talabalarimiz. Biz darslar davomida o'zbek shoirlarining she'rlaridan ko'p bu faqat Alisher Navoiy yoki Bobur emas. Qadam otma g'urur ostonasidan. Piyolani inson shuning uchun opar doim peshonasidan. Ko'zlaringi qizlarda, ulkora ko'zlarda, so'z kabi so'zlarda, deganlar yanglishar. Go'zallik bir guldir, manglayni terlatir. Go'zallik o'nganish, maktasa yarashar. O'zbekiston vatanim, badbahorim, chamanim, yurtdagona kattam bo, elga fido jon tanim. Yalla, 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 taronaman, allaman. Yalla, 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 yurt ishkida yonaman.